Baku Open 2024 Beynəlxalq Şahmat Festivalı öz işini başa vurdu. Qalibiyyət hissini kimlər yaşadı? Sevgi insanı inandırır, sevgi inandı. Xalq şairi, poeziyamızın görkəmli nümayəndəsi Vahid Əzizlə unudulmaz görüş. Axı sən məni xatıya salırsan. Həmidə böyük təhlükə ilə üz-üzədir. Təcili kömək olmasa, o həyatını itirə bilər. Yoldaşı xəbər tutdu ki, balam belə xəstədir. Dedim, mən istəmirəm belə arvad. Həyat gözəldir. Hacı Nuranın təqdimatında. Azərbaycan Şahmat Federasiyası ilə Gənclər və İdman Nazirliyinin birgə təşkilatçılığı ilə növbəti dəfə keçirilən Baku Open 2024 Beynəlxalq Şahmat Festivalının açılış və bağlanış mərasimi başladı. O, ölkə şahmatında qazanılan nəticələrin bu idman növündə olan inkişafın göstəricisi olduğunu qeyd etdi. Beynəlxalq Şahmat Federasiyasının prezidenti Arkadi Dvorkoviç təmsil etdiyi qurumun 100 illiyi münasibəti ilə bu cür mühtəşəm tədbirin keçirilməsinə görə Azərbaycana təşəkkürünü bildirdi. O, ölkəmizin şahmat idman növündəki nəticələrinin kifayət qədər yüksək olduğunu diqqətə çatdırdı. Azərbaycan Şahmat Federasiyasının birinci vitse-prezidenti, yarışların baş hakimi Faik Həsənov isə öz çıxışında bütün idmançılara uğurlar arzuladı. Beynəlxalq Şahmat Federasiyasının prezidenti Arkadi Dvorkoviç tərəfindən Gənclər və İdman Naziri Fərid Qayıbova və Azərbaycan Şahmat Federasiyasının prezidenti Mahir Məmmədova qurumun 100 yaşına həsr olunan xatirə hədiyyələri təqdim olundu. Daha sonra Fərid Qayıbov və Arkadi Dvorkoviç yarışın ilk gedişini etdilər. Qeyd edək ki, turnirdə Azərbaycanla yanaşı Bolqarıstan, Gürcüstan, Hindistan, İran, Qazaxıstan, Səudiyyə Ərəbistanı, Qətər, Türkiyə, Ukrayna, Amerika Birləşmiş Ştatları, Özbəkistan şahmatçıları, eləcə də Beynəlxalq Şahmat Federasiyasının bayrağı altında yarışan iti zəka sahibləri iştirak etdilər. Yarışın A və B qruplarında iştirak üçün ümumilikdə 300-dən çox şahmatçının qeydiyyatdan keçdiyi turnir 9 turdan ibarət oldu. Məlumunuz olsun ki, Bakı İdman Sarayının ev sahibliyi etdiyi yarışın ümumi mükafat fondu 50.000 Amerika Birləşmiş Ştatları dollarına bərabərdir. Baku Open 2024 Beynəlxalq Şahmat Federasiyasının 100 illik yubileyinə həsr olunan yarışın icmalını əks etdirən video çarxın nümayişi ilə başladı. Mərasimdə çıxış edən Azərbaycan Şahmat Federasiyasının prezidenti Mahir Məmmədov yarışın keçirilməsində dəstək olan qurumlara təşəkkür edib, turnirin özünə məxsus xüsusiyyətlərindən söz açdı. O, Baku Open 2024 festivalının təşkil olunduğu Bakı İdman Sarayını təşəkkürnamə ilə təltif etdi. Mükafat arenanın direktor mavini Vüqar Tağıyevə təqdim olundu. Daha sonra qaliblərin mükafatlandırılma mərasimi baş tutdu. Kişilərin mübarizəsində 4 şahmatçı 7 xal topladı. Əlavə göstəricilərə görə İranlı Sinamova kişi duyub, çox onu keyfiyyətdə oxuyublar. Hamısına minnətdaram. Amma mənim bir dənə də xahişim var bütün oxuyan müğənnilərə və onlardan da qabaq efirdə işləyən adamlara ki, əsərlərimizi oxuyanda adımızı çəksinlər. Yəni, bəstəkara, şairə qarşı hörmətsizlik göstərmək olmaz. Adam mahnı oxuyur, soruşur, sözləri kimindir bilmir. Musiqi kimindir bilmir. Ay başındır, mən sənə çörək vermişəm. Sən mənim bu sözlərimi toyda oxuyub pul qazanırsan. Heç olmasa mən sənə demirəm ki, qazandığın puldan mənə gətir, faiz ver. Heç olmasa mənim sözlərimi, adımı çək də. Bu, ən azı müəllif hüququ var da. Elə deyil. Ona görə bax, yəni mən minnətdaram oxuyanlara da, bəstəkarlara da. Amma bir xahişim var, onu da sizin vasitənizdə çatdırdım. İndi kim nəcər başa düşər. Şairlə hər görüş böyük bayramdır oxucu üçün. Vahid Əziz sevərlərlə mənəvi körpünü bu dəfə irəli ictimai birliyi yaratdı. Ümumxalq məhəbbətini qazanmış dəyərli ədəbiyyat xadimi, Azərbaycan Respublikasının xalq şairi Vahid Əzizə həsr etmişik. Onunla görüşürük. Yəqin ki, auditoriyaya da baxdınız. Auditoriyanın 100% demək olar ki, gənclərdən ibarətdir və bu onu göstərir ki, həqiqətən də müasir Azərbaycan gəncliyi ədəbiyyata, milli mənəvi dəyərlərə
mədəniyyətə ümumiyyətlə çox sıx bağlıdır, vətənpərvər ruhda yetişirlər. Mən fürsətdən istifadə eləyib mədəniyyətimiz layihəsinin təşkilində Mədəniyyət Nazirliyinə, Gənclər Fonduna, bugünkü görüşümüzün təşkilində həmçinin Bakı Kitab Mərkəzinə, onun kollektivinə, rəhbərliyinə öz minnətdarlığımı bildirirəm və İrəli İctimai Birliyi olaraq bizim ən ümdə vəzifələrimiz təbii olaraq gənclərin milli mənəvi dəyərlərə xas və vətənpərvər ruhda bilikli, savadlı yetişməsinə töhfə verməkdən ibarətdir. Hesab edirəm ki, mədəniyyətimiz layihəsi çərçivəsində də artıq sadəcə 17-ci görüşümüz olan bütün tədbirlərimiz öz məntiqi ardıcıllığını davam etdirəcək və yaradıcı sənayenin təkmilləşməsində, ümumilikdə bütün bu kreativ industriyanı nəzərə alsaq, bütün bu mədəniyyət proseslərində gənclərin iştirakçılığını biz təmin edə biləcəyik. İrəli İctimai Birliyinin bir sıra tədbirlərində iştirakçı olduğum üçün deyə bilərəm ki, çox gözəl bir şəkildə, yəni mədəniyyətimizə verilən dəyər, qiyməti çox böyük dəstəkləyirəm, böyük şəkildə dəstəkləyirəm. İnşallah uğurlarının daha davamlı olmasını istəyirəm. İrəli İctimai Birliyinə təşəkkür etmək istəyirəm ki, bizim kimi gənclərə bu mədəniyyət xadimləri ilə yaxından tanış olma şansını tanıyır. Hansı ki biz mədəniyyət xadimləri ilə yaxından tanış oluruq, onların xatirələrini yaxından dinləyirik və istədiyimiz zaman onlara bu mövzularla bağlı sual veririk və bu tip mədəni tədbirlərin görülməsi həqiqətən də Azərbaycan gənclərində mədəni inkişafa çox böyük təsir göstərir. Həmidə böyük təhlükə ilə üz-üzədir. Təcili kömək olmasa, o həyatını itirə bilər. Yoldaşı xəbər tutdu ki, balam belə xəstədir. Dedim, mən istəmirəm, belə arvad. Həyat gözəldir. Hacı Nuranın təqdimatında. Çilik-çilik olan, böyük arzuları yarıda qırılan, ağır xəstəliyin məngənəsində çırpınan Həmidə. Möcüzə axtarıq ki, möcüzə istəyirik ki, həm də balamız sağ olsun. Tək böyütmüşəm, atası ilə uşağın 4 yaşı olanda ayrılmışam. Bir qoca anam var, başqa da heç kim yoxdur. Qızım Həmidə xanım Hüseynova 5 ilə dünyaya gəlib. 5 ilə zülümlə tapmışam onu. Gözümün ağı qarası bir dənə balam var. Həmidə balamız yəni incəsənəti sevir. Yəni boş vaxtlarında rəsimlə də məşğul olur. Amma öz ixtisası kapitasiyanı qutaraq universitet. Futbolu da sevir, onu da deyim sizə. Xoşuna, voleyboldu xoş deyir, belə şeyləri xoş deyir uşaqlıqdan. Qızımın iki dənə sənəti olmasına baxmayaraq, o bu xəstəliyə tutandan sonra, bu xəstəliyə düçar olduqdan sonra deyir ki, mama, bugünkü gündəki bu insanlar bizim yanımızdadır, məni unutmurlar, sənin fəryadıma səs verirlər. Mən də deyir, inşallah sağalım, mən də mama xeyriyyətçi olacağım deyir. Möcüzə istəyirik ki, həm də balamız sağ olsun tezliklə. Əvvəlki vaxtlarına qayıtsın. Çox gözəl uşaqlıq olub, böyütmüşəm. Məktəb oxuyub, ali təhsilli baladır. Kooperativ universitetini bitirib, eyni zamanda mexanikumu bitirib. Həm tibdən başa çıxır anlayışı var, həm universitet bitirib. Min bir zillətlə qızını böyüdən ana balasının ailə qurub bəxtəvər olmasını istədi. Ona görə də qızının istəyinə qarşı çıxmadı. Universiteti bitirər-bitirməz qrup yoldaşlığı elə bil ki, tanışlarıydı, qohumlarıydı. Görmüşdülər qızı toy şənliyində, görmüşdülər, bəyənmişdilər. Evçi gəldilər, yəni verdim. Çünki qız özü istədi. Yəni o vaxta kimi qızı çox adam istədi, getmədi. Qız özü istədi, bir dənə baladır deyənə incitmədim. Dedim ki, əsas balam xoşbəxt olsun.
balam çok hoş olsun, yaşasın. Valideynler ne istir ki? Balalarının xoşbəxtliyini istir ki? Balaları xoşbəxt olsun. Üzləri gülsün, ürəkləri gülsün. Mən də verdim balamı. 3 ayın içində nişan da oldu, toy da oldu. Dedilər ki, qaynata xəstədir, vəziyyəti ağırdır, ölümcül vəziyyətdədir, tez aparmalıyıq onu. Verdim balamı. Götürüb apardılar 3 ayın ərzində. Xırdalana gəlin köçdü balam. Mənim balam orada 2 ay gəlin oldu. 2 ay gəlin oldu. O 2 ay içində mənim balamın başını çəkmədiyi qalmadı. Sən demə qaynata xəstə döyürmüş. Pis əməllərlə məşğul imiş. Gəldi mənim balam gəlin gəlindən sonra gəldi oturdu orada. O pis əməllərini başladı balamın yanında eləməyə. Günlərin bir gün zəng vurdu mənə ki, ana mən qorxuram, gəl məni apar burada. Dedim anam, nə olub, sənə qurban olub, nə üçün aparım, nə olub, de mənə görüm, nəsə problem var evində, ailəndə. Dedi, yox, yoldaşımla yoxdur, mənim həm sepim itdi, deyir, həm qolbağım itdi, götürüb aparıblar, deməmişdim ki, sən ürəyin pis olar. Stres, əziyyət, düzdür, onu orada döyüb söymədilər, amma ki, çox qorxu keçirdi mənim. Yoldaşı da gəldi bizi ilə qalmağa, mən də sizi ilə qalıram, mən ayrılmıram. Mən yoldaşımı istəyirəm, dedi və gəldi bizlə qalmağa başladı. Elə bil ki, üstündən 1-2 ay keçmişdi, qızım bir dənə baladı da. Dedi ki, mama, bəs mən uşaq istəyirəm. Qanını götürdülər, uziyə saldılar. Heç bir problem çıxmadı balamda. Növbəti həkim müayinəsindən sonra aşkara çıxan xəstəlik ailəni göz yaşına boğdu. Başladı problemlər ki, nəsə, mama, özümü yaxşı hissələmirəm. Mama, nəsə ürəyim bulanır. Qanaxma var idi da onunla. Başladı bədənində ləkələrə belə gəlməyə, qırmızı-qırmızı ləkə. Götürdüm, apardım, qaçırdım balinçaya, dedilər ki, bunu göstərgidən təcili onkologiyaya göstər. Elə gecə axşam idi artıq. Səhər durdum ki, aparım onu onkologiyaya göstərim ki, nədir bunun problemi. Yenə təzədən qan açıldı bundan, hər tərəfli. Balinitsaları qaçırdı, qəbul elədilər, müdaxilə elədilər. Sonra həkimlər müzakirə elədilər. Bunu istəyiblər elə bir ki, transplantasiya olmalıdır, ilik köçürmə əməliyyatı olmalıdır. Bilmirəm, nə edeyim, necə edeyim. Millətimin xeyriyyəçi insanlarına üst tutub, harada xaricdə yaşayan, xahiş edirəm hər birinizdən. Əlaçım yalvarıram, nə olar qurban olum, bu məbləğin yığılması üçün. Mənim balam əməliyyat olunsun, qurban olum sizə. Nə olar, xahiş edirəm hər birinizdən, yalvarıram sizə. Mən bir xalası olaraq bütün Azərbaycan xalqından, mərd oğullarından, mərd qadınlarından çox xahiş edirəm, çox istəyirəm. Həmişə də demişəm ona ki, mən ölən günümdən yanındayım. Bir ana kimi yalvarıram hər birimizə, bir ana kimi, xala kimi, bibi kimi, nə kimi qəbul edirsiniz mən, yalvarıram sizə, qurban olum hər birimizə. Kimin nəyə imkanı çatır Allah rizası üçün bu məbləği toplamaqda mənim balama kömək eləyin ki, mənim balam əməliyyat oluna bilsin. Qurban olum hər birimizə, nə olar. Çox xahiş eləm, həm də balamıza kömək eləyin. İnşallah inanıram ki, bu verilişin sayəsində bu məbləğ yığılar. O biri xəstə, sağalan xəstələr kimi mənim balamı sağalar inşallah. Gəlin bu can savaşında gənc qızı tək buraxmayaq. Qoy bir ailənin çırağı sönməsin. Hamılıqla birləşib Həmidəni bu mübarizədən qalib çıxaraq. Günü görüb bizim də xoşumuzu görər, yəni ailə həyatımızı qurduğumuzu görər. Teymur da bu 26 yaşına qədər bir ana kimi çox böyük arzularım var idi. Yəni istəyirdim ki, oğlumun doyun görüm, nəvələrim olsun. Teymur özü çox qayğı keç bir uşaq olub, çox. Yəni həm anaya qarşı, həm bacıya qarşı. Oğul da, ana da köksündə aşıb daşan arzuyla yaşayırdı. Ta ki, o dəhşətli qəzaya qədər. 2000
22. il Mart'ın Ramazan ayında inanırsınız. Gece gündüz önce Allah'a yalvarırım ki ay Allah bir mucizeyle ki benim balım ayağa dursun. Hiç olmasa bu yatağa mühtaç kalmasın. Özü demişken ben olmayan da özü özün idare eleyebilsin. Teymur anasına yük olmaq istəmir. Onu canının ağrısından da artıq sıxan, yuxusunu dara çəkən məhz bu məqamdır. Ən çox arzum yenidən sağalmağımdır. Çünki yenidən ən istədim budur, yəni sağalım, ayaq üstə durum. Çünki mən yəni 17 il atam demişəm, yəni tək anam qalıram, yəni o məni böyüdü, yəni bir bacı, bir qardaşı, yəni o böyüdü, anam bizə atı olub, əhəlli bir şey olub, yəni İstəmərəm ki, yəni bu 2 il nəsa anaların haqqı ödənməz. Yəni bu qədər əziyyətimizi o çəkir. Yəni qəzadan sonra da yəni gecə gündüz o mənim yanımdadır. Yəni inşallah istəyirəm ki, ən az sağalım, tam sağalım ki, yəni əziyyəti boşuna qalmasın. Yəni dadıma çatan da, hər bir şeyimi edən də mənim tək anamdır. Yəni Allah eləməsin anama bir şey olsa, yəni heç nə də yəni bir anamdır. Yəni istəyirəm ki sağalım, ayaq üstündə oğlun gördüyünü görsün. İndi sonra qismət olar, yenidən iş həyatımıza bərpa olarıq. Daha sonra anam oğlun xoş günün görər, mən tərəfdən xoş günü görər. Biz də yəni öz iş həyatımıza qayıdıb, öz ayaq üstə durub, öz istədiyimiz planlarımız var ki, yenidən öz işimə qayıdım, öz işlərimi görə bilim. Təsəvvür edirsinizmi? Gələcək barədə böyük-böyük sevdalarla çırpınarkən qəfil başına gələn qəzavü qədər səni yarı yolda qoya və bütün ümidlərini göydən yerə çırpa. Nərmanov rayon Gənclər İdman İdarəsində bir müddət orada işləmişəm, daha sonra Su İdman Sarayına keçdiyimə görə, amma yenə könüllü kimi fəaliyyət göstərmişəm. Yəni, həyatın belə bir qismi deyək, yəni əksər hissiyyəti, yəni sırf 2012-dən bu qəza olana kimi 2022, o sırf 10 ilim, yəni bu ictimai işlərdə keçib. Bəlkə də ən gözəl dövrlərim idi, yəni müxtəlif tədbirlərdə olmaq, yeni dostlar qazanmaq, heç bir təmanına güdmədən, nəsə bir dövlətə, vətənə, yəni cüzi də olsa nəsə tədbirlərlə, yəni nəsə gördüyüm işlərlə xeyir vermişəm, yəni mənim əmrimdədir. Yəni də istəyirəm ki, yəni də qayıdım. Gecə gündüz duam ancaq budur. Ancaq balam ayağa dursun. Yəni, ehtimal da çoxdur, yəni ki, dura bilər. Ən azı bizə burada vaxtda deyiblər ki, yəni ki, bu geçsə, orada robot aparatları var Moskvada. Yəni ki, bu əsa ilə də olsa ayağa dura bilər. Dərdini danışarkən özünü zorla toplayıb, möhkəm görünməyə çalışsa da, onun qəlbində tüğyan edən fəryadı duyurduq. Səssizliyində danışan faciə qol qanadını sındırıb yatağa məhkum edib onu. Bu halla nə ana, nə də oğul barışa bilir. Çünki Teymur bir dəqiqəsini belə fövdə verməyən, ağıllı, kamallı gənc kimi sevgi və hörmət qazanmışdı. İşıqlı gələcək gözləyirdi bu gənci. Onu tanıyanlar bilir Teymura necə çətindi indi. O qəza oldu, insan çətin günündə bəlli olur ki, kimlər yanındadır, kimlər sənə dəstəkdir. Yəni, o çətin günlər elə bilməni, onu elə yaxın bu fəaliyyətdə olmuşam, yəni. Amma ondan sonra insan görür ki, yəni çətin danında kimlər yanındadır, kimlər artıq əksinə bəlkə də o şükür Allah, yəni indi daha yaxşıyam. Yəni sözümün canı ondadır ki, yəni o bəlkə də çətin günlər indi məni daha da ruhlandırır, daha da motivasiya edir ki, yəni bu günlər keçəcək. Kim çıxacaq kimsə yəni ki, qabağımıza? Yəni ki, Teymuru götürüb, yəni aparacaq. Bir ananı, yəni ki, gözü yaşlı qoymayacaqlar. Bizim xalqımız mərd xalqıdır. Gənc uşağı yataqda qoymayacaqlar. Yəni ki, mənim balam nə olur olsun, yəni ki, ayağa durmalıdır. Onda o iradə var. Yəni ki, müqayisə eləyəndə 2 il mənim oğlum necə idisə, heç əlləri, indi Allah şükür, əlləri açılıb. Yəni, uşaq kimlər deyirlər ki, əl açılıbsa, yəni ki, yavaş-yavaş ayaq da açıla bilər. Ancaq bizə maddi dəstək lazımdır, maddi yardım lazımdır. Ananın gözündən axan hər damla oğlun bağrını yarıb, çarəsizliyin dəhşətli ağrısını daddırır. Buradan biz səslənirəm Azərbaycan xalqına, rəhimli insanlarımıza, mərhəmətli insanlarımıza ki,
sağalmağım üçün dəstək olardılar. Ümumi sağalmağım üçün 50 min bu da. Həyata yenidən tutunmağımda sağalmağım üçün dəstək olaraq, yardımcı olaraq bizim xalqımız həmri olan xalqdır, bir olan xalqdır. Biz bunun dəfələrlə şahid olmuşuq. Neçə-neçə xalqımızın birliyinə, neçə-neçə yardıma ehtiyacı ailələrimiz, övratlarımız sağalıb. Biz bunu digər əvvəlki dövrlərdə də xalqımız həmisi birliyini görmüşük. Azərbaycan xalqı bizə bugünə qədər yəni ki, dəq qoymayıb, bundan sonra da yəni ki, inşallah Allahın izni ilə dəq qoymaz. Ümid edirəm ki, yəni xalqımız yəni həmli şəkildə, birlik şəkildə bir təşənan qoymayın. Yəni ki, xahiş edirəm sizdən, bugünə qədər kimliyinibsə, bundan sonra da kimliyiniyəcəksə, yəni ki, hamımızı axıraya qədər yəni ki, dağıçıyam. Hamıya kim neyinibsə, bak belə bir manat da kömək edə bilərsə mənim balama. Hamımızı, hamımıza dağıçıyam. Allah hamımızdan razı olsun. İnanıram ki, Azərbaycan xalqı bizim səsimizi haraya verəcək. İnanıram, çox inanıram. Bir olaq Teymurumuza dəstək çıxaq. Bütün bu yalvarışlar, dualar, axan göz yaşı 28 yaşlı gənci yenidən sağlam həyata qaytarmaq naminədir. İndi hardasa bir qız Teymurun sağalacağı günün həsrəti ilə yaşayır. Nakam eşqin qiyamət qopardığı ruhunun otağında xısın-xısın ağlayır. Teymurun gözləri isə divardan asılıb qalan saatın yel qovan əqrəblərinə tikilib. Sükutun fəryadı tufan qoparır qəlbində. Əlində olsa kəmənd atardı xoşbəxt günlərinin ardınca. Kəşk bəlkə də olmazdı, yəni, çünki mənim də ümidlərim, arzularım tamam başqa idi. Yəni, amma o çətin günlərə baxanda, yəni sırf arxaya baxanda o günlər elə bir mənə daha da güc verir ki, yəni mən durmalıyam, mən yenidən sağalmalıyam. Yəni o elə bir çətin günlər bir növ mənim həyatımda bir motivasiyadır. İndi hardasa bir qız tənhalığın qucağına sığınıb için-için ağlayır. Ah, mən gündən günə bu gözəlləşən, ışıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostdan ah. Könül evinin qapısını açıb, gözləri intizarla yol çəkənləri sevindirmək də hər kəsə nəsib olan səadət deyil. Bunun üçün həssas qəlb, şəfqətli və mərhəmətli davranış, həm də böyük səbir, dönməzlik, qətiyyət gərək və bir də sevgi ilə döyünən ürək. O ürək ki, dünya boyda duyğunu sığdırıb özünə. O ürək ki, başqalarının dərd xurcununu çinində daşıyır, həm də illərlə, yorulmadan, bircə dəfə də olsun uf demədən, giley etmədən, simurq quşu tək adını çəkən hər kəsin ocağında peyda olur. Çarəsizlərin dayağına çevrilib, aciz baxışlara inam aşılayır. İnandınsa, girisi asandır. Çünki ən çətini bu hissin qəlbdə kök atmasıdır. Həyatın cazibə qüvvəsinin sirri də məhz inamdır. Özünü unudub insanların taleyi ilə yaşayan, Hacı Nurana da müşkülləri dəf etməyə güc və əminlik verən, onun ruhunda yuva salan bu rəqibsiz hissdir. Hər uğrunda addım-addım onu izləyən, yollarına mayak olan o bənzərsiz duyğu. İnam. Ay qız məndən üz döndərmə. Amandır, ay qız məndən süz döndərmə, amandır,
həsrətinlə hər zaman, həsrətinlə hər zaman, gözüm qaldı bu yollarda. Kipriklerin oxtur, kaşın kamandır, kaşın kamandır. Kipriklerin oxtur, kaşın kaşın kamandır. Ay kız benden üzdün derme amandır. Güzel benden üzdün derme amandır. Kipriklerin oxtur, kaşın kamandır, kaşın kamandır. Kipriklerin oxtur, kaşın kaşın kamandır. Ay kız benden üzdün derme amandır. Güzel benden üzdün derme amandır.
hasret.